ben yaşıtlarım. İndi sizin için Agün Binyazade'nin yazdığı 3 nağılı kitabından 4 nağılını okuyacağım. 4. Günlerin bir günü yer yüzünü gezmeye gelmiş xeyrxah sihirbaz şehirlerin birinde olarken bu şehrin əhalisini sevindirme kararını aldı. Əhvalat belə oldu. Səhər tezdən yuxudan oyanan şəhər əhali çaşıb qaldı. Mərkəzi meydanın tən ortasında nəhəng bir tort qoyulmuşdu. Tort çox yekə, hündür və gözəl idi. Dərhal bütün şəhər əhalisi buraya toplaşdı. Görəsən bu boyda tort necə hazırlayıblar? Baş aşbaz təcrübünü heç cür gizlədə bilmirdi. Bir neçə fotoqraf dərhal bu nəhəng tortun qarşısında dayanıb, ona baxmaq istəyənlərin foto şəklini çəkməyə başladı. Şəhərin baş memarı isə tortun ölçülərini hesablamaqla məşğul idi. Əl vurmayın, deyə şəhərin baş hərbiçisi qışqırdı. İçində bomba ola bilər. Yox, yox, bu tort yəqin zəhərlidir. Baş həkim də öz fikrini bildirdi. Yəqin bu tort xarab olub. Heç kim, heç kimə havayı heç nə verməz. Mərkəzi meydanı təmizləyən süpürgəçi dinləndi. Bu zaman heç kimin gözləmədiyi bir iş oldu. Mühafizə endən böyüklərin gözündən yayınan balaca bir uşaq bu qəribə torta lap yaxın gəldi. Balaca əlini irəli uzatdı. Barmağını tortun kreminə batırıb ağzına sürtdü. Aşağı yatın, indici partlayacaq. Baş hərbçi dərhal əmr verdi. Uşaq indici zəhərləri böləcək. Baş həkim narahat oldu. Vay səni uşaq, bu köhnə tortun necə yedi? Süpürkəci təəccübləndi. Fotoqraf tortun görkəminin memar isə ölçülərini qorladığına görə bitfiq oldular. Ancaq uşağın heç nə vecinə deyildi. O başını geri çevirib, tam xoşbəxt aldı özü kimi balaca dostlarını səslədi. Uşaqlar, mən hələ ömrümdə belə ləzzətli tort yeməmişəm. Gəlin, siz də dadına baxın. Bilirsiniz, necə ləzzətlidir. Şipşirin, qaymaqlı və meyvəli. Bir an keçmədi ki, əvvəlcə uşaqlar, sonra isə böyüklər hər şeyi yaddan çıxarıb, bu qəribə tortu yeməyə başladılar. Düz 3 gün şəhərdə tort qonaqlığı davam etdi. Qonaq gəlmiş xeyrxah sihirbaz isə bu qəribə planetin ən adi şəhərlərinin biri əhalisini sevindirdiyi bildiyinə görə çox xoşbəxt idi.